Son illərdə Azərbaycanda hamını narahat edən əsas məsələlərdən biri tədarükün olmamasıdır. Yəni, əhali kənddə, məsələn, soğan əkir, sarımsaq əkir, kartof əkir, hara versin, hara göndərsin, kim yığacaq bunu? Yəni, bazarın imkanları məhduddur rayon yerlərində. Vaxtı üçün tədarük idarələri vardı, yığırdı, saxlayırdı, il boyu normal aylara, illərə, nə bilim, o hava və iqlim şəraitinə uyğun onun paylanması təşkil edirdi. Qiymət bu yoldan qiymət tənzimlənirdi. Amma indi bazarlar o tədarük olmadığına görə bir də görürsən ki, bir məhsul bu il çoxdur, ona görə də onu qəsdən, onun qiymətini də dəyişdirirlər, aşağı salırlar və insanların istehsal elədiyi mal əlində çürür gedir. Yaxud kənar bazarlarda bilirsiniz, bəzən siyasi vasitə, təzyiq vasitəsinə çevrilir, bəzən də ölkələr arası münasibətlər bu bazara da təsir edir və ölkədən malın çıxarılmasına. Və nəhayət bu sahədə müəyyən monopoliyalar yaranıb ki, əhalinin, insanların öz malını sərbəst bazara çıxarmasına imkan vermir. Bunlar hamısı geniş müzakirə olunmalı məsələlərdir. Mən də elə üst-dörtlü deyirəm. Ona görə nə qədər ki, Azərbaycanda taxıl və kənd təsərrüfatı məhsullarının tədarükü, qorunması, əhalidən normal qiymətə alınması təşkil olunmayıbsa, süni sürətdə əhalinin malını əlində deyək ki, sıradan çıxardıb, su qiymətinə belə aşağı qiymət qoyub, onun o həddə çəkdiyi zəhmətin dəyərindən də qat-qat aşağı pul verirlərsə, o şəraitdə kənd təsərrüfatının inkişafından danışmağa dəyməz. 100 dənə, 1000 dənə ailə fermer təsərrüfatı yaradaq, amma bunun malı əlində qalacaqsa və lazım olan qiyməti alınmayacaqsa bir nəticə verməz.